kəsi salamlayıram. Allahdan səbir diləyirəm onun. Çox çətindir həqiqətən də şəhidlər haqqında danışmaq. Hər nə qədər qürur yerimiz olsalar da, hər nə qədər fəxrimiz olsalar da, qəlbimizin sızıldayan yarasıdır şəhidlər. 5 balamın 5-i də mələk oldu ilahi. Mənim ömrüm niyə tez belə soldu ilahi. Həsən ağa ümidim, tək dayağımdı mənim. Əcəl aman vermədi, xoş günə oldu qənim. Balam vətən uğrunda döyüşdə şəhid oldu. O gündən taleyimə kədər doldu, qəm doldu. 112 gün mənim əlim qalxdı göylərə. Bala deyən fəryadım yayılmışdı hər yerə. Sonda mənim balamın tabutun gətirdilər. Bütün ümidlərimi bir anda bitirdilər. 5 balamdan heç biri qalmadı axı Allah. Bu dərdə necə dözüm? Sinəmdən çalır ah. Toy etmişdim balama. Balam balasız qaldı. Əli qurulmuş əcəl cavan yaşda apardı. Apardı evimizin yeganə çırağını. Apardı boşca qoydu yurdunu, ocağını. Mən daha yaşamıram. Nəfəs gəlir boşuna. Dolanıram hər səhər o məzarın başına. Deyirəm ki, ay Allah, apar məni balama. Apar yenə nur satsın bu qaranlıq dünyama. Apar yenə nur satsın bu qaranlıq dünyama. Ruhu şad olsun şəhidimizin. Və bir məqamı da qeyd etmək istəyirəm ki, bu şeirə bəstəkar Yaqut Almaz tərəfindən də musiqi bəstələnib. Onun da sizlərə salamını çatdırır.